Salam hər kəsə. Bu videoda sizə 11-ci siniflər üçün keçirilmiş buraxılış sınaq imtahanından ingilis dili testlərini izah edəcəm. Gəlin birinci suala baxaq. Choose the correct tense forms düzgün zaman formasını seçin. Murad to the radio when Dinara. Demə, burada təbii ki, bağlayıcı varsa, və bağlaşdırıcı, zaman bağlayıcısı varsa, biz uzlaşmaya fikir verəcəyik. Yəni məsələn, A variantında has indikidə fondu keçmişdə verə bilmərik. B variantında murad listens olar, amma dinarada təkdədir, felin sonunda s olmalı idi hər ikisindəki zaman da çıxırıq. C variantı izindikidə was keçmişdə olmaz, çıxırıq. D variantı saxlayırıq. E variantı yenə has indikidə was keçmişdə olmaz, çıxırıq. Düzgün cavab olacaq D variantı. 47-ci testə baxaq. Last week varsa keçmiş zaman olacaq. Bu da olacaq D variantı, said. 58-ci testə baxırıq yenə bağlayıcımız var. Before. Beforeun sağ tərəfi went keçmiş zamandadır. Keçmiş zamanda olduğuna görə digər tərəfi də keçmiş verəcək və yaxud da ki keçmiş bitmiş verəcək. Düzgün cavab elə E variantıdır. Keçmişə aid olan birca burda E variantıdır. Hazındakidə, reads indikidə, the will gələcək zamandadır. Has yenə indiki bitmiş zamandadır. 59-cu testə baxırıq. Deməng yet varsa və yet cümlənin sonunda işlənib, yəni bata qədər olan bir cümlədir cümlənin sonunda işlənibsə bu indiki bitmiş zamanda işlənməlidir. Yəni chif də tək də olduğuna görə biz verməli has. Yet inkar cümlələdə işlənir. Ona görə hasn't kimi olacaq B variantı, yəni present perfectdə. 60-cı testdə düzgün sözünnü seçməliyik. They decided to go. Go-dan sonra əgər yer məchəm verilibsə əsasən to işlənir biznesində qarşısında hər zaman 13dənir onun biznes, yəni işə görə Berlinə getməyi qərarlaşdırdı. Düzgün cavab olacaq B variantı. Gəlin 61-ci testə baxaq. 61-ci testdə Elmarsdir most diligent student. Təbii ki, the most diligent student bizə sifəti ə, yadımıza salır. Biz demişdik ki, sifətdə əsasən in olan da üstünlük dərəcəsi olur və bizim sinifdə mənasında gedir ki, ən ağıllı şagirddir. Ona görə in school in a class olacaq. 62-ci testdə we should make relations relations with ilə işlənir. With the people who are interested da ilə in işlənəcək. With in düzgün cavab olacaq A variantı. 63-cü testdə demə Aydan sonra əgər ayın tarixi, ayın günü verilibsə, onu işlənəcək. 10, 10 dekabr 17, yəni ikinci tərəfdə onu işlənəcək. Zaten ikinci tərəfdə 13-də də C variantında. Amma burada dekabrın 17, 17 olmasaydı, onda biz in işlənəcək, in verəcəkdi. Demə ayın günləri verilibsə on, təkçi ay verilibsə, gün verilmiyibsə isə in işlənəcək. Daha sonra 64-cü testə baxaq. Demək Almost 4-cü testdə xəbərimiz taste-dir. Taste-dir. Yəqin xəbər taste. Daha sonra uh, taste smell look sound appear feel to be-nin formaları olarsa bu zaman biz sifət verəcəyik, zərf yox. Yəni d-ni çıxacağıq, y-ni çıxacağıq, c-ni çıxacağıq. A variantda çıxırıq, bilirik ki, well zərfdir, good sifətdir. Ona görə düzgün cavab olacaq B. Əgər test bu cümlənin mübtədası, məsəl üçün, the soup olmasa, the child olsa, onda biz zərf verəcəkdi dadına baxmaq mənasında və zərf verəcək. Yəni mübtəda insan olarsa bu zaman zərf verəcək. Amma cansız insandan başqa cansız olarsa, yeməklər olarsa biz bu zaman sifət işlədəcək. 65-ci testimizə baxırıq. 65-ci testimizdə zənn varsa <coughs> üzü istərin müqayisə dərəcəsi olmalıdır. Ona görə D-ni çıxdıq. Bilirik ki, hardli dərəcələnməyən zərfdir. B-ni B-ni çıxırıq. B-ni çıxırıq. Üzr <laughs> istəyirəm. B-ni çıxırıq. Demək, e, C variantını çıxırıq. Həm mor, həm er olmaz. Yəni yenə də hardly burada dərəcələnməyən zərfdir. A-nı da çıxırıq. Düzgün cavab olacaq E variantı. Bilirik ki, bəzi zərflər var ki, İngiliscə dərəcələnmir. Onlar hansılardır? Hardly, highly, closely, nearly. Bunlar dərəcələnməyən zərflərdir. Çünki tərz zərəkət zərfləri deyil. Daha sonra 66-cı testdə əz əz varsa adi dərəcə olacaq. A variantı. 67-ci testdə. Nodan sonra, nodan sonra e, an, z heç bir article gəlməz və yaxud da eni, match-eni bunlar heç biri gəlməz nodan sonra. Bir də ana zə gəlməsi təbii ki, çünki ana z-nin tərkibində en article olduğuuna görə nodan sonra ən az en az gəlmaz. Qaldı BD. Variant ikinci tərəfdə də isim olmadığına görə düzgün cavab olacaq E variantı. 68-ci testimizə baxırıq. 68-ci testdə demək, e, ikinci və gəlin ikinci və üçüncü tərəfə baxaq. Birinci tərəfə çünki hid ola bilər, hid ola bilər. 2-ci və 3-cü tərəfdə isim var. 2-ci tərəfdə gələn ismimiz tək isimdir. Ona görə y-ni çıxırıq, d-ni çıxırıq, çünki z-dən sonra cəm isim gəlir. Qalır ABC. 2-ci tərəfdə də help var. Yenə isim gəlib. İsim gəlibsə a-nı da çıxırıq, b-nı da çıxırıq. Çünki bilirik ki, törəmələrdən sonra isim gəlməz. Yəyəlik hal əvəzliyi olan isimsiz işlənin yəyəlik hal əvəzliyindən sonra da isim gəlməz. Ona görə düzgün cavab olacaq C variantı. 69-cu testdə demək turist cəm isimdir. Turist cəm olduğuuna görə maçı çıxırıq. Qalır 1 2 3. Bunu heç tərcüməyə baxmadan belə biz nə deyə bilərik ki, lochovla very many mənası çox deməkdir. Amma fyunun mənası çox az. Yəni demək olar ki, yox deməkdir. Ya biz təkcə birini götürməliyik ya da 2 3-ü götürməliyik. Bir təkcə 1-də bir, bir variant yoxdur. Ona görə 2 3. Gəlin tərcüməsinə baxaq. Maraqlı yerlərinə görə Azərbaycana çox turist gəlir. Daha sonra 70-ci testimizə baxırıq. Artikla aiddir. Chips üstünlük dərəcəsində deyənizi article verəcək. D-ni yenə çıxırıq. Qitələrin qarşısında article işlənməz. A-nı da çıxırıq. Təbii ki, South America deyilsə, bu zaman yenə article işlənməz. Əgər burada of olsaydı, onda biz article verərdik. Olduğuna görə də yenə işlətmirik. Ona görə düzgün cavab olacaq B variantı. 71-ci testə baxırıq. İsim istəyir, iltil şəkilçüsü var. İsim ability, bacarıq doğrudur. İyon şəkilçüsü var. Imagination, təsür, təsəvvür doğrudur. 15 və industry sənaye 156 düzgün cavab olacaq B variantı. Probably ehtimal ki bu zərfdir. Excited həycanlı sifətdir. Hopeful da ümidli bu da sifətdir. Məncə düzgün cavab B-dir. Aha, indi isə gəlin mətnimizə baxaq. Birinci sualımız The passage is mainly about. Mətn nə haqqındadır? Digər videolarda izah etdiyim kimi, mətn nə haqqındır deyəndə biz variantları seçərkən elə bir variant seçməliyik ki, bütün abzaslarda olsun. Məsələn, gəlin baxaq. High-priced restaurants, yüksək qiymətli restoranlar. Baxaq görə bütün abzaslarda restoranlar haqqında varmı məlumat? Məsələn, birinci abzasa baxıram, iç restoran yoxdur, restoran sözü yoxdur. Deməli, A variantı ola bilməz. Yəni bir abzasda yoxdursa o haqqında məlumat biz heç vaxt həmin variantı götürə bilmərik. A-nı çıxdıq, B-ni saxlayıram. C variantında the emperor of Japan, Yaponiyanın e, imperatoru. Baxaq, yenə də birinci abzasda da yoxdur. Sadəcə ikinci abzasda var, digər abzaslarda yoxdur. Ona görə C-ni də çıxıram. D deyir ki, ən ucuz yeməyi seç. Chip ismin. Baxaq görə hansı yəməyin qiyməti haqqında məlumat var. Məsələn, birdə yoxdur qiyməti haqqında. Nə ekspensiv deyilir, nə, nə qədər deyilir, qiyməti bu qədərdir. Heç belə bir şey demir. Sadəcə 4-cü abzasda deyir 200 dollardan çoxdur, amma bu da ucuz yemək sayılmır. Ona görə D-nə də çıxdıq. E variantında professional Japanese chefs, professional Yapon şefləri, yəni aşpazları Bağlıq yenə çev sözü sadəcə burada 3-cü abzasdır, yəni digər abzaslarda verilmir və də çıxdı. Demək ki, mən iş tərcümə etdic qalmadan tapdım ki, düzgün cavab olacaq. Daha sonra 73-cü testimizə baxaq. 73-də hansı deyir doğrudur? Fuji is popular because it's very cheap. Fuji deyir ki, çox məşhurdur, çünki ucuzdur. Baxaq görə Fugi haqqında məlumat hardadır? Fugi haqqında məlumat bizdə ikinci abzasdadır. Baxaq görə. The Japanese call this kind of fish Fugi. It lives in the Pacific Ocean. Some people die every year from it. But are very poisonous. The emperor of Japan is not allowed to touch it. They contain 275 times more percentage of poison cyanide. Yəni bu haqqında Fugi haqqında, yəni Ə burada onun qiyməti haqqında məlumat yoxdur, ucuzdur və yaxud da nəsə. Baxaq görə var mı? Zevic castron, zeytin simolanı amount the fish is not safe. Yəni bu haqqında məlumat yoxdur. Hətta Fuji burada qeyd olunub ki, the cost more than 200 dollardır. Yəni 200 dollardan çoxdur. Biz bunu doğru götürə bilmərik. A-nı çıxdıq. Pufferfish hardly lives in the Pacific oceans. Pufferfish, yapon balığıdır belə əl vuranda şar kimi şişir. Deməli, hardly inçarlığı bildirir. Deməli, olar ki, sakit okeanda yaşayır. Baxaq görə pufferfish-in adı harda çəkilib. The Japanese kind of fish, fugu, it lives in the Pacific Ocean ə pro um, Japan statistics. Yəni zətn bunadır. Power Fish figürü özü də Power Fishdir, amma sakit okeanda yaşayır. Doğrudur. Ona görə burada harda olduğuna görə bunu səf götürürük. Very few restaurants in Tokyo serve figu. Deyil, çox az restoran Tokyo-da figünü necə servis edir? Baxaq görək. Burada çox az yazılıb, amma mətnindən isə İnsəm varsa bu çox az demək deyil. D variantında The Emperor of Japan eats figure for this evening meal. Yapon imperatoru axşam yeməyi üçün yer. Baxaq, xeyr. Yapon imperatorunun əksinə toxunmağa ehtiyac verin qoyun. Yəni e, toxunmağa icazə verin məsələn, çünki çox səhərlidir. Buna görə D də çox düzgün cavab olacaq. Yeah. Inside of the powerful fish are very poisonous. Bu doğrudur. İçərisində çox səhərlidir. Burada qeyd olunub. Düzgün cavab B. Yeah. 74-cü testə baxaq. 74-cü testdə demək, I play to fugi so cost so much. Baxaq. Düzdür. So muchdır, 200dür, 200 dollardan çox bir doğrudur. The puffer fish has a very nice appearance. Baxaq görə. Deyir ki, puffer fishin, yəni yapon balığı, balon balığı da deyirlər, yəni şar balığı. Ə, çox gözəl bir görünüşü var. Baxaq görə görünüş haqqında bizə nə məlumat verir burada? A. Burada isə mətndə qeyd olunub ki, the fish is very ugly, çox çirkindir. It's spines all over its body. Ona görə 2 səhvdir. 3-də, "Eating fugu can harm a person." Bu doğrudur. Yəni deyir ki, fugu nu yemək insana zərər verə bilər. Bəli, 1, 3 doğru cavabdır. Orda belə ki, çünki içində zəhər var. 4-ə baxırıq. Cyanide contains more poison than puffer fish. Xeyr, tərsində. Puffer fish cyanide-dən də ölümcüldür. Burada qeyd edilir 275 dəfə hətta içində daha çox zəhər var. Ona görə düzgün cavab 13 C variantı olacaq. Gəlin 75-ci testə baxaq. What must must chefs do before they serve puffer fish? deyir ki onlar ə, puffer fishi, yəni həmin o yapon balığını servis etməmişdən qabaq aşpazlar nə etməlidilər. Baxaq görə o haqqda məlumat harda verilib. Aha. Yazılıb ki, that's because chefs are trained are trained to remove the insides of the puffer fish. Yəni içərisini çıxarıb tutulurlar. Baxaq görəy hardadır o? Aha. C variantına baxırıq. They must be trained to means removing insides of the puffer fish düzgün cavabçıydı. 76-cı testə baxırıq. Cümləni demə öz sözlərimizlə tamamlamalıyıq. All the figure is dangerous. Baxmayaraq ki, deyir ki, figure, yəni o puffer fish, həmin o balıq zəhərlidir. Bu hər də verilib məlumat sonuncu absəzdə. Despite the danger some people like to consume figure because it tastes wonderful. Yəni təhlükəsinə baxmayaraq bəzi insanlar onu yeməyi, konsyment tükətmək, onu yeməyi xoşlayır çünki dadı çox yaxşıdır. İndi bunu necə tamamlayarıq öz sözlərimizlə? Bunun birinci strukturunu dəyişməliyik. Yəni məlumata çevirmə, məlum növdədirsə biz onu məçhul növə çevirməliyik. Demə nəyinə? Belə yazırıq. "All oh, the figo is dangerous." Figo, bəlkə də it balığı həmin itlə əvəz edə bilər. It is consumed metronovatively consumed deyin, aha, consumed by some people people but sorry of, because it tastes wonderful çünki dadlıdır. Bunu necə dəyişə bilərik? İkinci tərəfində because of because of kimi verə bilərik. Because of Məsələn onun dadına görə it wonderful taste. Baxın, mürəkkəb cümlədir. İki sayda cümlədən ibarət oldu. Mən iki cümlənin də strukturunu eyni nədim, dəyişdim. Although fig is dangerous, it's consumed by some people because of its wonderful taste bu cür yazaraq və sözlə də dəyişsək, consumption yeme və içməyin sinonimi kimi götürülə bilər. Ona görə consumption-u eating-dan dəyişə bilərəm. Və yaxud da wonderful-un yerinə, nə bilim, good yaza bilərik. Amazing yaza bilərik. Bu cür qeyd edə bilər və bu bizə 6 bal verəcək. Um, what is science? science əslində bu haqqda məlumat yoxdur. 11 maddədir, zəhərli bir kimyəvi maddədir. E, demək, 275 dəfə həmin pafrufiş ondan daha zəhərlidir. Amma burada yəni əslində bu sualla mən razılaşmıram, çünki siyanit haqqında, yəni siyanür deyirlər. Bu haqqda məlumat yoxdur. Sadəcə yaza bilərik ki, it is poison, it is poison, yəni zəhərdir. E, yaza bilərik. E, daha sonra stay away from abz 1-dədir. Stay away from nə deməkdir? Uzaq qalmaq, uzaq dayanmaq deməkdir, bir şeydən uzaq qalmaq deməkdir. Çəkinmək, yayınmaq deməkdir. Burada avoid olacaq sinonimi. To avoid uzaq qalmaq, çəkinmək, yayınmaq. Daha sonra 79-cu testdə write the close meaning of the strong. Strong sözünün bir sinonimini yazmalıyıq. Paragraf 2-dən. Burada da təbii ki powerful doğru cavab olacaq. Bu qədər dostlar, like etməyi unutmayın, abunə olmağı unutmayın, şərh yazmağı unutmayın.